Azərbaycanda yaxın vaxtlarda Qızıl Emalçılar Assosiasiyası yaradılacaq. Yaxın 2 həftə ərzində assosiasiya qeydiyyatdan keçəcək. Bu, əlamətdar bir hadisə olacaq, çünki qurum dövlət orqanları və sahibkarlar arasında körpü rolunu oynayacaq. Bu sözləri jurnalistlərə açıqlamasında Kiçik və Orta Biznes İnkişaf Agentliyinin İdarə Heyətinin sədri Orxan Məmmədov dedi. Qərar alındı ki, assosiasiya qeydiyyatdan keçsin və qeyd etməliyəm ki, artıq Kiçik Orta Biznes İnkişaf Agentliyi bu məsələ ilə müxtəlif sahibkarlarla görüş keçirmişdi və qeydiyyat məsələləri ilə bağlı artıq köməkli işləri göstərilib və Ədliyyə Nazirliyinə də müraciət olunub və artıq deyə bilərəm ki, 1-2 həftəyə maksimum assosiasiya qeydiyyatdan keçirəcək və bu əlamətdar bir hal olacaq ki, çünki assosiasiya dövlət orqanları arasında bir körpü rolunu oynayacaq sahibkarlar arasında və dövlət orqanları tərəfindən və konkret olaraq həmçinin qərar alındı ki, İqtisadiyyat Naziri tərəfindən işçi qrupu yaradılsın, işçi qrupuna həm Gömrük Komitəsinin məsul şəxsləri, həm İqtisadiyyat Naziri, həm bizim agentliyi, həm Azərgold Səhmdar Cəmiyyətinin nümayəndələri təmsil olunacaqlar, həmçinin yaradılan sahibkarlar assosiasiyası və hesab edirəm ki, növbəti bizim işimiz bu rüsumları azaltmaqdan ibarət olacaq ki, həm sahibkarlar bundan yaransın, həm itirilmiş bazar qaytarılsın. Qeyd edək ki, agentlik bu məsələ ilə bağlı artıq müxtəlif sahibkarlarla bir sıra görüşlər keçirib.